Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 200 yarım torpaq sahəsində 4 otaq həyət ev satılır. Yerdən kürsülü və qoşadaşdı. Qaz, su, işıq daimidir. Kombi xətləri çəkilib. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Ətrafı tam yaşayışdır. Marşrut yolundan da 300 metr məsafədə yerləşir. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Həyətdə ağac və gül açmaq üçün yerdə saxlanılıb. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.10'dur. Sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Sol tərəfdə qonaq otağı. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı. Dəhlizin sonunda sağda. İkinci otaq. Və üçüncü otaq. Burada hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar quraşdırılıb, hazırdır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində. 118 nömrəli marşrut yolunun üstündə 200 yarım torpaq sahəsində 4 otaq həyət ev satılır. Yerdən kürsülü və qoşadaşdı. Qaz, su, işıq daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdı. Sənədi torpağın çıxarışı da evədə çıxarış almaq olar. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək.